Artıq 2 aya yaxındır ki, rayonda qədim mədəniyyətin yerləşdiyi bu torpaqlarda arxeoloji qazıntılara başlanılıb. Qazıntılar zamanı ərazidə 5500-6000 il əvvəl ait yaşayış məskənin izləri üzə çıxıb. Ekspedisiyanın rəhbəri Azərbaycan Milli Elmlər Akademiyasının Arxeologiya, Etnografiya və Antropologiya İnstitutunun əməkdaşı, Qarabağ Neolit-Eneolit ekspedisiyasının rəhbəri, tarix üzrə fəlsəfə doktoru Xəqani Alməmmədovun sözlərinə görə, Canavartəpə ərazisində aparılan arxeoloji qazıntılar Alman arxeoloq doktor Mark Sers ilə birgə aparılır. Abidə gördüyünüz abidə Canavar Təpə abidəsidir. Elə Təpə mədəniyyətinə aid abidədir. 2012-ci ildə Qarabağ Neolit Eneolit ekspedisiyası tərəfindən aşkar olunub. Hal-hazırda abidədə qazıntı işləri aparılır. Qazıntılar Azərbaycan və Almaniya tərəfindən doktor Mark Sers tərəfindən aparılır. Gördüyünüz bu Canavar Təpə abidəsində 3 yerdə hal-hazırda biz qazıntılar aparırıq. Bu bizim A kvadratımızdır. Daha qədim strukturlarda qazıntılar davam etdirilir. Ekspedisiya heyəti 30 nəfərdən ibarətdir. Aparılan qazıntılar zamanı ekspedisiya eramızdan əvvəl 4-cü minilliyə aid erkən yaşayış məskəninin qalıqlarını aşkar edib. Leylə Təpə mədəniyyətinə aid 4 disikli qalıq olan xalkolit, erkən və son tunç dövrünə aid qəbirlər, ocaq qurğuları, küp, müxtəlif təyinatlı maddi mədəniyyət abidələri aşkar olunub. Alimin dediyinə görə, eramızdan əvvəl 4-cü, 1-ci minilliklərə aid tapılan skeletlər də böyük maraq doğurur. Bütövlükdə aparılan qazıntılar sübut edir ki, bu ərazi Qarabağın, eləcə də Qafqazın sıx əhali yaşayan lokal mədəniyyət mərkəzlərindən biri olub. Bu da onu deməyə əsas verir ki, hələ qədim dövrlərdən Ağcabədi və Ağdam ərazilərində çoxsaylı əhali məskunlaşıb. Qarabağın Leylə Təpə fenomeni layihəsi çərçivəsində aparılan arxeoloji tədqiqatlar coğrafi və ekoloji kontekstdə yaşayış məskənlərinin öyrənilməsini təmin edərək, nəticədə Leylə Təpə tipli yaşayış məskənlərinin maddi mədəniyyətinin ətraflı təsvirini verəcək. İcra başçısı aparılan bütün bu işlərlə ətraflı tanış olduqdan sonra görülən işlərin gələcəkdə daha da gücləndirilməsinin və arxeoloji qazıntıların eyni zamanda turizm sahəsi üçün əlverişli və maraqlı olmasının vacibiyyətini də vurğulayıb. Gələcəyə buranı biz turist rekreasiya zonasına çevirmək istəyirik. Bizdə Nərgiz Səpədə zadda da qazıntılar var. Ona görə də bununla bizim birləşdirib ən yaxşı turist marşrutudur. Düz yolunda qırağı. Bəli, burada da Qazan Təpə var. Biz gələcəkdə bu neolit dövrüdür. Bundan 2000 il qədimdir. Bəli. Orada da istəyirik qazıntılara başlayaq. Olsa gələcəyə əla bir turist marşrutudur elə. Və bu dünyada bir Göbəkli Təpə var. Onunla eyni dövr abidələrdir. Eyni mədəniyyətə məxsus abidələrdir. Bunların qorunması yaxşı olardı. Və həm turizm, həm də biz öz tariximizdir də. Bu abidələr Qarabağ kiçik bir ərazidir. Məsəl üçün götürəndə Qafqazla müqayisədə götürəndə. Amma Qafqazda yerləşən abidələrin 1/3-ü məhz Qarabağ ərazisində eləyir. Müqayisə ərazi böyükdür, amma abidədə Qarabağ böyükdür. O da məhz düşür Ağcabədi və Ağdam rayonları ərazisinə. Yəni bu bizim doğrudan da sivilizasiya mərkəzidir. Bir var Boğazdan yuxarı deyəsiniz, amma həqiqətən bu abidələr onu göstərir ki, məhz Qarabağ. Sağ olun ki, elə onları yaradırsın. Allah cənab prezidenti qorusun. Amin, amin. O bu amin. Məsələdə çox maraqlıdır. Həddindən artıq maraqlıdır ki, bizim tariximizin qədimliyini və yəni sübutla, beynəlxalq səviyyə çıxartmaqla. Yəni bu abidələr məhz bu Qarabağ ərazisindədir. Və bu layihənin də mahiyyəti nədir, mənası? Qarabağın Leylə Təpə fenomeni. Yəni iki termin artıq üç sözdə iki termin Azərbaycan milli bir termindir. Və bütün dünyada bunu belə qəbul edir və tanıyır. Bizim də məqsədimiz olur ki, abidələrimizi... Və niyə məsləylə? İlk abidə 1984-cü ildə Eyvazlı kəndi ərazisində olub. Adı Leylə Təpə idi. O eponim abidədir. Mədəniyyətlər başlanğıc, bəli, başlanğıc abidə ilə Araşdırmaların davam etdirilməsi istiqamətində tövsiyələrini verən rayon rəhbəri lazım olduğu halda köməklik göstərə biləcəklərini də qeyd edib.